Allahümme salli ala Muhammedin ve ala Muhammed. Bismillahirrahmanirrahim. Allahümme ahmümünle ve mümünat ve müslümine ve müslümat ala hiyayi ve ravvat. Ya ruhi ma'mumil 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 ma'lum hikâhi Muhammedin ve alim ve bi hürmeti cüzzeti mübareketin fâdetmesin. Allahümme. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad. Allahus samad. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuwan ahad. Allahümme salli ala Muhammedin. Allah'tan mı şehitlerim dilerim? Hadi de sözüm, şehit bağlı varız. Amin yapma. Saygıdeğer, değerli soydaşlarımız, değerli izleyicilerimiz, bugün şehidimizin yas törenine geldi. Ancak bu şehidimiz neçə gün bundan öncə Kəlbəcərdə şehid oldu. Tanrının saygısı, sevgisi bütün şehidlerimizin üzerinde oldu. Şehidimiz Səbuhi Əhmədov Fuad oğlu, 1996 doğumlu, Bakıda doğulmuşdu. Ancak bunu uşaq evinə vermişdilər. Bir yaşında və qardaşının da 2 yaşı var idi. Birlikdə bərabər uşaq evində böyüdülər. 18 yaşına qədər yetişdi. Ancaq uşaq evində ölkənin beşiyində idi. 18 yaşında özünə bir görev bilmiş ölkənin keşiyində oldu. Səbuhi 18 yaşında savaşa getdi. Bir yıl yarım əsgərlik görəvlisində oldu, sonra da vizir oldu, ordu görəvlisi. Ancaq ordudan ayrılmadı. O nə üçün ordudan ayrılmadı? Bizim üçün ordudan ayrılmadı. Bunu unutmayalım ki, ölkənin keşiyində olan igidlərimiz, qoçaqlarımız, bu şəhidlərimiz, bu alpərənlərimiz, bu alpərlərimizdir. Buna görə ki, onlar can verdilər, qan verdilər. Bu ölkəni ayaq üstə saxlamaq üçün. Yenə də yaramız, bir qanayan yaramız var. Neçə gün bundan öncə yalnız 71 şəhidimiz, yəni yalnız savaş dayanmamış, ikinci Qarabağ savaşı bitməmiş, yenə də ardından şəhidlərimiz vardır. Ancaq şəhidimizin, şəhid Rəşadın anası, Albay şəhid Rəşadın anası ilə bir söyləşimiz olacaq. Bugün kimsəsiz uşaq evində böyüyən, ancaq onun atası, anası olmasa da bu şəhid anaları onların anasıdır. Ana, xoş gördük. Başı sağ olsun. Yaramız dərindir. Gerçəkdən bir qanayan yaramız vardı. Səbuhi gerçəkdən niskilli yaşayır. Niskilli də çox şəhid olur. Bir şəhid anası olaraq bu yaz törəninə katıldınız. Doğrudur. Bəlkə bugün buraya vardığımızda belə düşünürdülər ki, onun atası, anası yoxdur. Ancaq biz baxdığımızda minlərcə atalar, analar onun yas törəninə gəldi. Bir şəhid anası olaraq, bir albayımızın anasısınız. Buyuruz. Mənim adım Gülcanat, İlyev Rəşadın anasıyam, şəhidin anasıyam. Mənim oğlum, bir oğlum var idi, iki kızım var. Oğlumu vətən yolunda canını fəda edir.
yaşıyorum, evim zabitliydi. Askerlerine atay kardeş kardeşi gösterdi. Tekrarca çıkıldı. Çıkmadı, dövüş attı. İki babasını atasız buldu. Vekan oldu, canından geçti. Biz bugün sabırlı babamızın törenine gelmişik. Allah bütün şehitlerimize rahmet eylesin, cennet, yerleri cennet olsun. Ben sabırlı babamı anasız bilmiyorum. Bütün şehit anaları onun anası gibi. Ben işlerde mahpus oldum. Seher yukudan ayrıldım. Gördüm ki, Kıskançlar'da gördüm sabırlı şekli. Daha önce gelip kaçtırıp öptüm öz balam kimi. Bağrıma bastım, durdum, yedim, şehitler gelmem. Onun dertlerine iştirak edeyim. Ben de bugün de onun kıyafanda ziyaret edeyim bir ana kimi. Yani o tek değil. Bizim gibi analar onun yanında. Bizim gibi oğul, bizim oğullarımız onun yanında. Bizim oğullarımız sabırlı kimi balaları karşıladılar. Cennette. Onlar onun yanında. Ben kahrediyorum. Böyle bir oğullarla. Bizim oğullarımız 30 yılda alınmayan topraklarımızı düşmeyen taklar altından azat ederler. Düzdü bize çok ağırdı. Bir ana kimi ağırdı ki tek oğlum var idi, oğulsuz kaldım. Ancak yine de oğlumla kahrediyorum. Vatan yolunda. Topraklarımız uğrunda. Gayretimiz uğrunda gittiler. Sabri kimiler, Reşat kimiler, Veysel'ler, hamısı vatan uğrunda. Ben bu tedbiri teşkil eden Hatay İcrası Rafi Mehmet'e öz teşekkürümü bildirirəm ki, bu cür ihsan sünnəsi açdı, səbəbi babamıza atalıq elədi, atalıq qayrısı göstərdi. Allah ona da can sağlığı etsin. Çok sağ olun, var olun, değerli soydaşlarımız, özellikle her zaman şehitlerimizin anım gününe gittiğimizde, doğum gününde, onların il dönümünde Allah milletimizden razı olsun ve özellikle Səbuhinin atası olmasa da, anası olmasa da yalnız bir yaşında uşaq evine verilmişti. Ancak o şehit olduğunda Azerbaycan'ın bütün anaları ona gözyaşlarını tutabilmediler, ağladılar. Ancak bugün şehidimizin minlerce anacısı, minlerce atası vardır. Şehitler yalnız bizim değerlerimizdir. Onları hiçbir zaman biz unutmayacağız. Onların yanında olmaz. Buna göre ki onlar bizim milli değerlerimizdir. Bu şehitler öz çıxarları için şehit olmadılar, savaşa yetmediler. Onlar toprağımızın uğrunda, ülkemizin uğrunda, varlığımız uğrunda. Çünkü vətən uğrunda ölenler diridir. Onlar şehiddir, onlar alperendir, onlar alperdir, onlar kahramandır. Hiçbir zaman unutmayacağız. Özellikle şehidimizin anası. Çok sağ olsun, var olsun. Belki bugün burada yüzlerce şehit anasının katkısı vardır. Sağ olsunlar. Səbuhi İgidimizi, o değerimizi, o evladımızı yalnız bırakmadılar. Onun yanında oldular, onun yas törenine geldiler ve özellikle de onu öyle bir gösterdiler ki, yalnız onun bir fiziki olarak anası, atası dünyadan geçse de, olmasa da, ancak bu şehit anaları onun anasıdır, şehit ataları onun atasıdır, şehit kardeşleri de onun. Ve özellikle de milletimiz böyle bir insanlarımızın, böyle bir değerlerimizin yanındadır. Ve özellikle bunu da unutmayalım ki 2. Qarabağ Savaşı'nda ve özellikle de neçə gün bundan önce de biz gözlerimizle şahit olduk. Gördü tanığı olduk ki kimsəsizlər evindən, uşaq evlərindən, ölkənin beşiyində yatdılar, ancaq onlar büyüdülər, onlar əsker olarak qan verməyə, vətən uğrunda savaşa getdilər. Onların yolları davamlı olsun. Bunlar buna göre ki, erdem gösterdiler. Çok güzeldir. Yani böyle bir maraqlı bir konudur. Buna göre ki, bakın, Səbuhi belki deyilirdi ki, bu ülkenin uğrunda benim atam yoktu, anam yoktu, kimsem yoktu. Ama vatan onun için anaydı. O vatan için, o toprak için ana diyerek, o bizim için.
o toprağa getdi. Bu keçə gün bundan öncə şəhid oldu. Bu gün də onun yas törənidir və özəlliklə şəhid anaları çox sağ olsunlar, var olsunlar. Buranı işıqlandırdılar, buraya gəldilər, şəhidimizin yanında durdular. Yenə də bizdən ayrılmayın, çəkilişlərimiz, verilişlərimiz davam edəcək. Saygılarımı, sevgilərimi sunarım. ANTV aparıcısı Elyaz Yekənli, əsən qalın. Gəlin görüşün. Saygıdeğer, değerli izleyicilerimiz, bugün şehit Səbuhi Əhmədov Fuad oğlunun yas törəninə gəldi. İki gün bundan öncə 71 şehidimiz, ancaq 2. Qarabağ savaşı bitməmiş, yenə də şehitlerimizin sayı çoxdur. Bir qanayan yaramız var, özəlliklə bir şehidimiz. Şehidimiz Səbuhi Fuad oğlu. 1 yaşında uşaq evinə verilir, qardaşı ilə birlikdə. Qardaşı da 2 yaşındaydı. Ancaq ölkənin beşinliyində böyüyür, ancaq 18 yaşa vardığından əsgərliyə gedir. 1 il yarım əsgərliyi bitəndən sonra yenə də ordudan ayrılmır. 5 il ordu görəvlisi Gizir Səbuhi Əhmədov Fuad oğlunun. Bugün şəhid olan günüdür. Bugün onun yas törənidir. Ancaq onun kimsəsi olmasa da, atası olmasa da, anası olmasa da, dəyərli millətimiz və ayrıca şəhid anaları və qazilərimiz onun yas törəninə qatıldılar. Elə bir onu işıqlandırdılar ki, sanki onun binlərcə anası var. Doğrudur.
şehitlerimizin minnete anası var. Özellikle Səbuhinin, Tanrının saygısı, sevgisi bütün şehitlerimizin üzerinde olsun. Özellikle birinci Qarabağ Savaşı'nın döyüşçüsü Sayın Komutanımız Aida Hanım. Sizden eşitmek isterim. Bugün ne için biz buraya geldik? Gerçekten Səbuhi böyle düşünmedi ki, benim bu ülkede atam yoktu, anam yoktu, bacım yoktu, kardeşim yoktu. O toprağı, o vətəni ana seçdi. Ana seçdiyi için onun minlərcə anası vardı. Onun anasından birinde, birinci Qarabağ Savaşı'nda əmək veren Sevda Hanım'dır. Sevda Hanım, başınız sağ olsun. Ne için bugün Səbuhinin yaz törəninə? Bunlara bir şey hiç kime veremez. Bir dakika, bir dakika.
Vətəndaşımız, soydaşımızın anaları, şəhidimizin bugün anası oldu. O analardan da biri, göz yaşlı bir anamız vardı. Ana, siz də bakıb istəyirsiniz. Biraz dirsəkdən lazım. Mən bugün bütün 30 illik nəsələtində bütün Azərbaycan şəhidlərinin var, özlərinin qarşısında baş edirəm. Onlara rəhmət diləyirəm. Çox sağ ol diləyirəm ki, bitərdim gerçekten. Böyle bir şeyimiz
Bunu kanıtlaya bildi, ispat edilə bildi. Gözünü qıpmadan, yılmadan, korkmadan deyirdi ki, bu sokakta benim anam yoktur, babam yoktur, atam yoktur. O ancak bizim için gitti, şehit oldu. Ancak biz de onun için bugün gözlerimiz ağlar kaldı. Ona da gerçekten ürəklər ağladı, övrəldi. Hüngür hüngür ağlayan anaları gördü. Buna görə ki, Səbobu buna haf edir. Buna görə ki, haklıdır. Bir hak yolunda savaşa getdi. Hak yolunda bu ölkəyi savunmağa getdi. Ancaq anaların da minlərcə, milyonlarca da ananın ürəyini bağladı, yaraladı. Yalnız bir qardaşını üzmədi bu dünyada. Qardaşıyla birlikdə uşaq evində böyümüşdü. Ancaq çox üzüntülü bir çağ idi. Hər kəs də gördüyünü biraz bundan öncə bütün analar onun qardaşına sarıldılar, onu öpdülər, onu qucaqladılar. Buna görə ki, dedilər ki, Səbuhi yalnız deyil, Səbuhinin minlərcə anası vardı. Buna görə ki, bizim belə bir ərdəmli millətimiz var. Əgər belə bir millətimiz var, belə bir kültürümüz var, belə bir varlığımız var, buna görə ki, bu torpaq yaşayacaq. Bu torpaq, bu bayraq yaşayacaq, bu ölkə yaşayacaq, bu ordu yaşayacaq. Ona görə ki, əgər torpağa su qarışırsa çamur olur, qan qarışsa vətən olur. O qanı ilə yuvarlanan torpaqdır. Səbuhlər gibi qanı ilə yuvarlanan torpaq milyonlarca yaşayacaq, yüz binlərcə yaşayacaq. Bugün dəyərli soydaşlarımız, dəyərli izləyicilərimiz, üzüntülü bir çağımızdır. Çox niskillər ilə, boğlu niskil şələsin çiğnini almışdı. Ölkənin beşiğində böyüdü, ölkənin keşiğində durdu. Sonunda canım, qanım verdi. O qanı ilə yenidən Qarabağ yazdı, Azərbaycan yazdı. Bugün onun yaz törünlərinə qatılan soydaşlarımız, sizlər də sağ olun, var olun, Səbuhini bugün yalnız buraxmadı. Saygılarımı, sevgilərimi sunarım, Antibə aparıcısı Elmiyaz Yetənli, Həsən Xanım. Saygıdəyər, dəyərli soydaşlarımız, dəyərli izləyicilərimiz, bugün biz şəhid Səbuhinin yaz törəninə gəldik. Şəhid Səbuhi kimdir? 1 yaşında uşaq evinə verilmiş, və özəlliklə 2 yaşında qardaşı ilə böyülükdə uşaq evində böyüyür. Bir günlər var idi ki, ölkənin beşiğində idi, uşaq evində böyüyür. 18 yaşına vardığında ölkənin keşiyində durur, əsgərliyə gedir. Əsgərliyə getdiyində 5 il ordu görəvlisi olandan sonra o günlərdə Kəlbəcərdə Qızıl qanı ilə toprağa düşür, yenidən Azərbaycan yazır. Səbuhi kimdir? Səbuhi uşaq evində olduğunda onun bir sınıf arkadaşı, onu gözləri ilə görən və onun oyunlarına, onun okula gəldiyinə görgü tanığı olan Arzu vardır. Arzu onun uşaqlıq arkadaşıdır. Arzudan eşitmək istəyir. Hoş gördük Arzu. Hamımızın başımız sağ olsun, gerçəkdən. Tanrının saygısı, sevgisi bütün şəhidlərimizin üzərində olsun. Səbuhunu siz gördüyündə neçə yaşındaydı? Nə türlü sizin gözünüzün önündə oynurdu, sizinlə danışırdı? Mən ilk öncə onu qeyd edirəm ki, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mənim əmim bir şəhid olubdu, Süleymanov Osman. Süleymanov isə Osmanoğlu. Mən onda heç şəhidində idi, heç kim məni qınamadım. 91-ci ildən adım olmuşdum, müharibə olan vaxtdan adım olmuşdum. İndiki şəhidlərimiz olanda nədir? Olanda mən ucaq bu səbuhi kimlər. Şəhid olanda mən anladım ki, şəhidliyim nədirək. Öz artıq ilki dövrün dönəbi ki, mən şəhid oldum 2-ci Qarabağ müharibəsində ki, şəhidli zirvəsi necə zirvəymiş. Çox yandırdı bizi yəni indiki şəhidlərim. Mən şəhsən Atadayar da şəhid olanda. Mən həmişə, bəlkə də bir üç ay olmağasını qulaqasım, ancaq evdə ağlamışam. Talih qazı var, Talih. Oxudayarın mahnısını çox qəşəng oxuyurdu. Bir dəfə onun Instagramda canlısına da qoşuldum, onu evimizə də qonaq çağırdıq, dəvət elədik. Onu o qədər o mahnını ancaq oxudum, ağladım. Səbuhi də bizim sinifdə 5 yaşında gəlmişdi. O məktəb nə idi bilmirdi. Ağlamadı məktəb. 2 partanın arasında oynayırdı özü üçün, biz də uşaqlarla baxırdıq. Ki bilirdi ki, bu söz uşaq kəndindən gəlibdir. Bu həyat nədir, başa düşmür, məktəb nədir, başa düşmür, hələ tam dərk eləmir. Və
müəllimlər də onu yəni o məktəbə gəldiyində siz birdən bildiniz ki, o sos uçağı evindən gəlmişdi. Bizə müəllimə əvvəl ay, siz ona nə türlü yanaşdınız? Yəni o bir sizə bir yadırğa oyunlar kimi, var idi. Ancaq özü üçün özü bir dünyası var idi. Doğru mu? Öz dünyası vardı onun. Haradasa 10 gün o bizim sinifə gəldi, getdi. Bir həftə 10 gün o bizim sinifə gəldi, getdi. Sonra onu bilmədik. Gəlmədi, ondan sonra məktəb oldu. Daha artıq siz sonra da səbuğunu görə bilmədiniz. Yalnız siz səbuğunu 6 yaşında olduğunda, 5 yaşında olduğunda xatırlayırsınız. Sizin okulunuza gəlmişdi. Ancaq o 10 gün okula gəlir. Sonra da daha artıq görə bilmirsiniz. Sonra 3 gün bundan öncə eşitdiniz ki, səbuğu Kəlbəcərdə Qızıl qanıyla Azərbaycan yazıb toprağa düşür. Siz səbuğunu eşidəndə şəhid oldu, bu gün də onun yaz törəninə gəldiniz. Nə türlü, bilirəm ki, biraz bundan öncə göz yaşlarınızı ilə anlattınız. Nə türlü oldunuz? Mən Hildir Ali Osus Uşaq Mərkəzində gələndə prezidentimizin öndəmiz həmin kaltarda o məktəbə gəlmişdi. Mən onda tanıdım ki, həmin səbuğu o səbuğudur. Bir gün mən onun səbuğunu ağlamıyor. Bir də ayrılmışam ki, dərsə getişirəm, mən dərsə getməliyəm. İçə ağlamaqdan səsim də batmışdı. Mənim ki, həmin səbuğu iki şəhət olubdur. Çox pis olmuşdum yəni. Əqiyyət Hanım, gerçəkdən başımız sağ olsun. Tanrının saygısı bütün şəhidlərimizin üzərində olsun. Sizin kızınız anlattı. Siz də ancaq səbuğunu uşaqlar evinə gəldiyində sizinlə də qonşuydu, yəni bir yerdə yaxın idi. Siz bugün nə duyğulardansınız? Bilirəm, hər kəsin içərisi yaslıdır. Ancaq səbuğu üzərə bir anlatsanız, çox sevinirəm. Mən insan, elə ki, ürəyimdə çox sözlər keçirir, dilimə gətirə bilmirəm. Yəni, adam, nə bilim, yəni kızım vaxta, nəsə dedi, ay ana, onu ölüm, onu öndərimiz, Heydər Əliyevin, nəsə, sos uşaq baxsasına gələndə, ağzı dedi ki, ay mama, sabunu bax bu uşaqdır. Həmən partada da dedi, məktəbə deyil gəldi. Deyir, 5 yaşı var idi, deyir. Heç bilmirdi ki, məktəb nədir, dərs nədir. İki partdan deyir. Yəni, uşaqlarla ilə oynamağı da bilmirdi. Çünki Allah prezidentimiz qorusun. İnanırsan, bilmirəm nə eləyim ki, deyirəm, ay Allah, həmişə şükür olsun, əmin-amanlıq olsun, yer üzündə bu müharibə yox olsun. Necə edərəm? Allah hamıya can sağlığı versin. Çox sağ olun. Dəyərli soydaşlarımız, bildiyiniz təkin, səbuğunun anası da, bacısı da olmasa, ancaq səbuğlar. Bu, tariximizdə düşən bir, gerçəkdən olağan üstü bir öyküdür, bir hikayədir. Hər bir şəhidin özəlliklə hikayələri var. Bu hikayələr toplanıb bir yerdə Azərbaycanın dəstanını yazmaqdadır. O dəstanların içərisində də səbuğu da vardır. Səbuğu özəlliklə, qızıl qanı ilə bu öykünü, niskilli öykünü yazdı. Ancaq səbuğu ölkənin beşiyində böyüdü. Ancaq demədi ki, bu toprağın üzərində mənim anam yoxdur, bacım yoxdur, qardaşım yoxdur, kimsəm yoxdur. O, bizim üçün toprağa, ölkəyə ana deyərək, ata deyərək o toprağın keşiyinə getdi. O toprağın üzərində savaşmağa getdi. İki gün bundan öncə səbuğu qızıl qanı ilə yenidən Azərbaycan yazdı. Nə üçün Azərbaycan yazdı? Ölkənin ayaq üstə durmağı üçün, ölkəni savunmağı üçün. Çox sağ olsun dəyərli millətimiz, dəyərli elimiz, dəyərli ulusumuz. Var olsunlar, hər zaman şəhidlərin yanındadır. Özəlliklə bugün səbuğunun sınıf arkadaşı və onun anası göz yaşları ilə tuta bilmədilər, göz yaşları ilə anlattılar. Ona görə hər zaman səbuğunun anası olmasa da, səbuğunun bugün
yüzlərcə, bəlkə minlərcə də soydaşlarımız, vətəndaşlarımız bu gün onun yas törənində ona ana oldular, onun yanına, onun yas törəninə gəldilər və qatıldılar. Biz belə bir millətiz, buna görə ki, şəhidlər hər zaman dediyimizdə bizim gönül tacımızdır. Bizim millətimiz bunu kanıtladı və ispat etdi və ispat da edəcək. Buna görə ki, şəhidlər hamımızındır. Şəhidlər bizim varlığımızdır, şəhidlər bizim tariximizdir, şəhidlər bizim dəstanımızdır. Saygılarımı, sevgilərimi sunaram. Antibi aparıcısı Elyaz Yekənli, Həsən Qalıb.